İqtisadiyyat xəbərləri ilə tanış olun. Dünya bazarlarında neftin qiymətində cüzi bahalaşma müşahidə olunur. Enespresin məlumatına görə ötən gün 28 dolar 15 sent olan Brent markalı neftin qiyməti 1 dolara yaxın bahalaşaraq 29 dolar 12 sent olub. Texas markalı neftin qiyməti isə cüzi ucuzlaşıb. Belə ki, ötən gün səhər 28 dolar 79 sent olan Texas markalı neftin 1 barilin qiyməti 28 dolar 55 sentdə qərarlaşıb. Azerlight markalı neftin 1 barilin qiyməti isə ucuzlaşaraq 30 dolar 72 set təşkil edib.